İlahi, səni and verirəm müqəddəs məkanlara, sənə and verirəm Məkkəyə, Mədiniyə, sənə and verirəm yerin göyün mələklərinə. İlahi, bu əllər ki dərgahına uzanıb, əli boş naümid qaytarma, amin deyən dilləri lal öldürmə, bağışlamamış bizi bu dünyadan aparma, ömrümüzün axırıncı son saatını, ömrümüzün ən mübarək saatı qərar ver. İmam Hüseyin əleyhissalamı son anımızda başımızın üstündə hazır elə, tezliklə Kərbəlanın ziyarətin bütün arzusunda olanlara bizə nəsib elə. Qiyamətdə İmam Hüseynin şəfaətindən bizi binəsib eləmə. İlahi, verdiyin nemətləri əlimizdən alma. Bizi nemətlərin qədrini bilməyə, şükrünü yerinə yetirməyə müvəffəq elə. Kimlər ki bizdən dua istəyiblər, iltiması dua deyiblər, xahiş eləyiblər ki, onları da dua eləyək. O insanların da hamısının hacətlərini rəva elə.